Təbiətdə baş verən qlobal dəyişikliklərin və antropogen təsirlərin nəticəsində Xəzərdə suyun səviyyəsi son dövrlər bir qədər aşağı inib. Mütəxəssislər fikirləşirlər ki, bu proses yaxın gələcəkdə də davam edəcək və 2050-ci ilə qədər Xəzərdə suyun səviyyəsi 1,5-2 metrə qədər aşağı inəcək. Xəzər dənizi planetin ən böyük qapalı su hövzəsidir. Son dövrlər baş verən iqlim dəyişiklikləri, qlobal istiləşmə dənizin su səviyyəsinin aşağı düşməsinə səbəb olub. Axırıncı dəfə Xəzərin səviyyəsi 1880-ci illərdən yüksək vəziyyətdə olub və o gündən bu günə qədər isə Xəzərin səviyyəsi düşməkdə davam edir. Son 200 ildə Xəzər səviyyəsində 3 dəfə kəskin dəyişmə olub. 95-dən bu günə qədər isə 2,5 metr aşağı düşür. Dəniz səviyyəsinin yüksəldiyi 1978-1995-ci illər arasında Azərbaycan ərazisində təxminən 50 min hektar ərazi su altında qalıb. Təsərrüfata dəyən ziyan isə 2 milyard dollar dəyərində müəyyən edilib. Hazırda isə əks proses gedir. Suyun səviyyəsinin aşağı inməsi torpaqların şoranlaşması ilə nəticələnir ki, bu da kənd təsərrüfatına böyük ziyan vura bilər. Proses davam edəcəyi təqdirdə gələcəkdə dəniz canlılarının məhvi qaçılmazdır. Səviyyə dəyişmələrinə təsir edən bu ən əsas faktor iki amildir. Bu amillərdən biri atmosferə atılan CO2-dir. CO2 bu əslində iqlimi təyin edir. Xəzər dənizi üzərində, onun akvatoriyasında, çaylarda su nə qədər olacaq, yağış, buxarlanma. Digər mühüm faktor isə Xəzər dənizində tökülən çaylardan, sularından istifadə faktorudur. Xəzər dənizinin səviyyə dəyişməsi gözlənilməz bir proses deyil, yavaş-yavaş gedən bir prosesdir. Bir sözlə, alimlər Xəzərin şıltaqlığının bundan sonra hələ 25 ildə davam edəcəyini deyirlər. Bizim üzərimizə düşən isə şeir yazıb şəninə mahnılar bəstələdiyimiz doğma Xəzərimizi qoruyub ona sahib çıxmaqdır. Niftulla Məmmədli, Qəhrəman Məmmədov, Rövşən Əliyev, Astara xəbər.